Omlet tabının birinci olarak Clipboard Lens grubundan başlıyor. Diğerlerinden bağlı geçen dersimizde malumat vermiştim. Clipboard Lens grubu, Clipboard bizim de ne demekti? Mübadele Mübadele. buferi. Mübadele buferi lens grubu, Clipboard lens grubu. İçerisinde var paste emredi, yani yapıştırma emredi, cut emredi, copy emredi, bir de paint, format painter emredi. Bunlar yerleşir. Clipboard lens grubunda birinci emri olan paste emri ne işe yarar? Ben gelirim her hansı bir yazımı yazıram. Yazdıktan sonra yazımı diyeceğim biraz böldüm. Herkes görmüş olsun. Okay. Yazımı yazıram. Yazdıktan sonra Ctrl Z düğmesini bastığım anda gelir düşür mübadele buferine. Hele mi? Demiştik Windows emeliyat sistemindeki kopyaladığımız zaman veya da kestiğimiz zaman gelir düşür mübadele buferine. Mübadele buferinde Windows'ta görmeyi olmurdu. Ama burada mübadele buferini görmemiz mümkün. Mübadele buferin içerisinde minimum bir de minimum neymiş? Maksimum 24 tane obyekt olabilir. Bu obyektler sözler de olabilir, şekiller de olabilir, her bir şey olabilir. Gelirim bu yazımın bir tanesini götürürüm. Ctrl, bura bir tane fikir verin, əlavə olunacaktı. Ctrl C verdiğim anda bir tane de millet sözü əlavə olunacaktı. Gelirim salam sözünü götürürüm. Ctrl C verdiğim anda bir tane de salam sözü əlavə olunacaktı. Yani Clipboard Land grubunda maksimum 24 tane olur. 24 taneden 24 tane 3'e əlavə olunur var. Aydın da demek istedik. Bəs indi Bu da paste Clipboard. desək hansı köçəcək? Hansı kopyalanır paste olanda? En sonuncu hansıdırsa, bak en yukarıdaki hansıdırsa, paste elədiyimiz zaman da o paste olunacak. Clipboard Land grubunda sizi saçtıran bir şeyler var. Mesela biz öğrenmiştik ki kontrol düğmesini basılı tutarak bir neçesini seçə bilək diye. Ama burada hele bir şey yok. Clipboard Land grubunda paste eləmək istəyiriksə eğer ya tək tək eləməliyəm paste'i. Bakın ayrı ayrı eləməliyəm. Veyahut da paste all düyməsinə basaraq üçünü de birden paste eləyirəm. Üçünü de birden. Testlerde gerçi karşınıza ki bunları ayrı ayrı seçip ayrı ayrı üçüne bir ikisine birden bir şey eləmək. Bir şey yazdığınızda saxlayın ki clipboardda ya biri üçün olur ya hamısı üçün olur. Yani ayrı ayrı ikisini seçimle söyleyeyim, üçünü seçimle söyleyeyim olmuyor. Yani ya tək tək ya bütöv olarak. Silerken de ya tək tək silməliyəm veyahut da clear olarak klikleyip hamısını silməliyəm. Biz Windows əməliyyat sisteminde bir şey demiştik. Paste emri ne zaman pasif olur? Kat ediyende. Mübadilə buferi boş olanda. Ben. Clipboard grubunun karşısında böyle bir işare var. O işareye kliklediğim zaman mübadilə buferini görebilirim. Mübadilə buferi clipboard empty yazır. Mübadilə buferi yani boş. Mübadilə buferi boş olanda paste emri her zaman pasif olur. Bəli, kopyaladığımız veya da kestiğimiz zaman bana sözünü gəlirəm, seçirəm, sağ düyməni basıp kopya emrinə klikləyirəm. O dəqiqə aktivləşdi gördünüz. Yani clipboard, lint, yani clipboardun içerisinde, mübadilə buferin içerisinde artık nelerse var. Onları gördünüz. Clear all düyməsinə bastığım zaman yenə mübadilə buferini təmizləmiş oluram və paste düyməsi yenə pasivləşmiş olur. Gəlirəm indi bu hissəyə. Cut və yaxud da copy əmri passivdir. Niyə sizcə? Seçməmişik ona görə. Bəli. Hər hansı bir şeyi seçməmişik deyən seçdiyimiz zaman aktivləşir. Mən burada hər hansı bir yerdə klikləyib. Nəyi copy edeyim mən? Nəyi cut edeyim? Heç nəyi. Nəyi seçmişəm ki, nəyi də cut edeyim?
Bir şeyler seçmeliyim ki, onlar aktivleşsin. Mən də cut və yaxud da copy edeyim. Aydın da demək istedim. Copy'nin kısa yolu Ctrl-C'dir. Cut'ın kısa yolu Ctrl-X'dir. Gəlirəm bura. Bax, bu shotgun işarəsini görən hamı elə bilir ki, bu təmizləmə falan. Xeyr. Bu format Painter'dir. Kısa yolda Ctrl-Shift-C'dir. Bu nə deməkdir? Mən yazma hər hansı bir format verirəmsə, məsəl üçün, rəngini qırmızı elədim, gəlirəm bura yazırım, formasını dəyişirəm. Formatını silir də, onu da ən başa qaytar və əvvəlki halına qaytar. Heç nəyə də silir. Gəlirəm mən enter vurub aşağıda yazıram ki, nə yazım? Ördək yazım burada. Və ördək yazısına heç bir font, şrift falan heç də verməmiş. Format Painter düyməsi vasitəsilə mən gəlirəm, məsəl üçün, salam millət yazısı var. İstəyirəm ki, bu yazının bütün dizaynı, formatı nədir? Yazı şriftini dəyişmişik, qalınlaşdırmışıq, qırmızı eləmişik, böyütmüşük yazını. Mən istəyirəm ki, eyni yazı bu ördək sözünə də xitab olur. Gəlirəm, həmin sözümü seçirəm. Format Painter düyməsinə basıram. Format Painter düyməsinə basdıqdan sonra fikir verin. Mouse-un kursorunun üzərində shortcut işarəsi gəlir. Mən gəlib hansı sözü tətbiq eləmək istəyirəmsə, həmin sözü seçirəm. Eyni bura nə ölçü, hansı şrift falan, nə rəng vermişəmsə, həmin sözümə də tab eləmiş olur, şamil eləmiş olur. Aydın da demək istədiyim. Aydındır hər kəsə? Bəli. Okey. Format Painter-ın anlamı budur. Sadəcə formatını kopyalayır. Shotka işarəsini görüb elə bilməyin ki, bu təmizləmək və yaxud da silmək. Yazıya verdiyimiz bütün formatları, format dediyimiz nə idi? Təkrar edirəm. Yazının rəngidir, ölçüsüdür, şriftidir, qalınlığı nazidir. Məsələn, buradan əyə də bilərəm bunu. Yəni, şriftdə hər hansı verdiyimiz formatı başqa birinə kopyalayıb tətbiq eləməkdən ötəri istifadə edir. İkinci lent qrupumuz font lent qrupudur. Font lent qrupu adından da göründüyü kimi bütün fontlarla bağlı. Yəni, yazı stilimiz, yazı tipimiz falan bunların hər biri ayrı-ayrılıqda buradan idarə olunur. Gəlmişəm məsəl üçün salam millət sözü yazmışam. Bu yazının birinci hissə bu hissə. Bura yazı şriftlərini dəyişmək yeri. Gəlirəm yazı şriftimi dəyişirəm. Hər hansı başqa tipdə eləyirəm. Belə bir yazı ilə yazdım. Yəni buradan yazımızın şriftini dəyişməyimiz mümkün. Gəlirəm yan tərəfində font size var. Bunu dəyişmək üçün qısa yolu Ctrl-Shift-P-dir. Punkt onu və yaxud da punktun və yaxud da nəyin yazı şeyində yəni ölçüsünü baş hərfi olaraq götürməyiniz mümkün. Açdığım zaman qarşıma belə bir pəncərə çıxdı. Word-də susməyə görə yazı şriftinin ölçüsü minimum 8, maksimum 72 olur. Bu susməyə görədir. Amma mən gəlirəm bu yazıma, tutaq ki, buradan əlimdən yazmaq istəyirəm. Deyirəm ki, 72 yox, 75 vermək istəyirəm. Enter vururam, 75 ölçüsündə böyümüş. Və yaxud da deyirəm ki, 1700 vermək istəyirəm. Enter vuran kimi deyəcək ki, qardaş, hara gedirsən? Bu 1-lə 1638 arasında olmalıdır. Enter vurduğum anda belə bir ekran gəlir mənə. Deyir ki, 1 və 1638 arasında olmalıdır şriftlərin ölçüsü. Deməli, əgər bizə susməyə görə deyirsə, minimum 8, maksimum 72 olur. Susməyə görə deyirsə, yəni default olaraq. Yox, əgər ümumiyyətcə ölçüsünü soruşursa, minimum neçə, maksimum neçə olur deyə, mən götürürəm minimum 1,
Bir qoya bilərəm. Bax buradadır. Minimum 1 qoya bilərəm. Maksimum da 1638 qoymağımız mümkündür. 1638 qoyası olsam görməyəcək burada görməyə. Fikir verin. Yazının heç bir küncü belə düşməyib. Yəni çox böyükdür. Bir deyə elə belə oradan buradan işarələrin küncüdür. Yazıların küncüdür. Belə. Bu hissədə punktlarla ölçülür. Yəni 8 punkt, 9 punkt, 72 punkt. Bunlarla, punktlarla ölçülür. Və yaxud da buna bəzən punto da deyilir. Növbəti düyməmiz yazımızı qalınlaşdırıb nazikləşdirən bold özəlliyidir. Bu düyməyə basdığımız anda yazımızı yəni qalınlaşdırır. Bu düymə aktivçə. Qalınlaşdırır, pasivçə nazikləşdirir. Ctrl-B-yə və yaxud da gəlib bu düyməyə kliklədiyimiz anda yazımız qalınlaşmış olur. Bundan əlavə, yazını sağ tərəfə əymək istəyiriksə, bu düyməyə İ düyməsinə basırıq və yaxud da Ctrl-İ düyməsini qısa yolundan istifadə edərək mən eyni zamanda yazımı düzləndirib və yaxud da əyə bilərəm. Bundan əlavə, gəldim bura. Yəni, buna bəzən yəni, italik də deyirik, yəni, istifadə elədiyimiz. Bir də sizin proqramda kursiv deyə bir şey getirir. Kursiv. Kursiv. Kursiv yazı tipi deyilsə, bilin ki, bu əymə yazı tipidir. Kursiv yazını necə yazırıq deyilsə, qısa yolu kontrol E-dir. Qısa yolu kontrol E-dir. Və gəlib ya bu düyməyə basmalıyam, ya kontrol E-yə basmalıyam. Yazını əymək döntəri istifadə elədiyimiz özəlliklərdən, yəni özəllik. Bundan əlavə, yanında da belə U hərfi var. Underline sözünün baş hərfidir. Altdan xətt deməkdir. Yazımızın altından xətt çəkir və bu xəttin underline-in yanında da belə bir ox işarəsi var. Buna kliklədiyimiz zaman gəlirəm, altdan çəkəcəyi xəttin tipini bildirməyimiz mümkün. Nə formada olsun? Xətti nöqtəli qarışıq mı olsun və yaxud da iki xətt mi aşağıdan aparsın və yaxud da biraz qalın xətt mi olsun, nazik xətt mi olsun və yaxud da nöqtə nöqtə mi olsun. Buradan altından çəkəcəyimiz xəttin tipini bildirməyimiz mümkündür. Bundan əlavə, burada da yenə eyni şəkildə altdan çəkilən xəttin rəngini dəyişməyimiz mümkündür. Yəni, altdan çəkiləcək olan xəttin rəngini biz buradan dəyişməyimiz mümkündür. Bir də More Underlines bölməsində də daha çox özəlliklər seçməyimiz mümkündür. Buradan istəsək, əgər şrifti də dəyişə bilərik, ondan sonra bunun stilini də dəyişə bilərik, daha çox stillərdən istifadə edə bilərik. Məsələn, bu stili seçirəm, altdan qalın olaraq dalğalı xətt gedir və yaxud da nə bilim, başqa hər hansı bir iki dənə qoşa dalğalı xətt çəksin deyirəm. Buna bənzər özəlliklərdən seçməyim mümkündür. Və yaxud da words only var. Sadəcə sözlərin altından xətt çəkir. Bu da bunun içərisindən eləməyimiz mümkündür. Words only bölməsi gəlir düşür testiz imtihanlarınızda ki, sözün altından, bax fikir verirsiniz, bayaqları mən underline verdiyim zaman bütün simvolların altından xətt çəkdi. Yəni, boşluğun da altından xətt çəkmiş oldu. Amma mən gəlib underline-in yanındakı more underline bölməsindən və yaxud da font pəncərəsindən, font lint qrupu demirəm ha, diqqətlə qulaq asın. Açılan font pəncərəsindən bu pəncərəni biz buradan da açmağımız mümkündür. Bir deyək, fontun yanından, font sözünün yanında belə bayaqlar şeydi necə açmışdıq Flipboard-u. Font sözünün yanında belə bir ox işarəsi var. Bu ox işarəsinə klikləyərək və yaxud da font pəncərəsinin sizdən qısa yolunu soruşası olsa Ctrl-D-dir. Ctrl-D düyməsinə basaraq
Belə bir pəncərə aça bilərəm. Bu pəncərəni açdıqdan sonra da burada da yazımızın altından çəkiləcək olan xətti sadəcə Word, yəni sözlərin altından eləyib Words only verəsi olsa, OK düyməsinə basıram. Baxıram ki, sadəcə sözlərin altından xətti. Qaranlıq qalan bir şey var bura qədər? Hayır. OK. Gəlirəm yenə font bölməsindən. Bunu düzəldərək normal halına qaytarmamız mümkün. Strike Throat düyməsinə bastığımız zaman da Strike Throat üzərindən xətt çəkir. Strike Throat'u biz burada bir de burada görəcəyik. Bak, üzerine gəlirəm Strike Throat. Üstündən, üzerinden xətt çəkir yazılı. Fikir verirsiniz. Qaytardığımız zaman yenə eyni qaydaya çevrilmiş olur. Ondan sonra nəyə baxa bilərik bu pəncərədə? Bu pəncərədə baxa bilərik. Double Strike Throat var. Üzərindən qoşa xətt çəkir. Yazının üstündən iki dənə üst üstə çəkir xətt. Superscript dediyimiz zaman da yazının skriptini dəyişir. OK düyməsinə bastığım anda daha kiçik formada, yəni optimal formada göstərmiş olur. Superscripti passivləşdirirəm, subscript deyirəm. Yəni bu bir söz nə anlama gəlir? Bir dəqiqə geri qaytarım. Bax burada var ya superscript, subscript. Superscript dediğimiz şey nədir? İndeksinə qədər kiçildi. Məsəl üçün gəlirəm bura deyirəm ki gəlirəm yazıram bura 5, yanında da 2. İstəyirəm ki bu 2 indeksində olsun. Gəlirəm 2-ni seçirəm. Bu düyməyə basıram. 2 onun indeksində olsun. Yəni məsəl üçün belə bir şey yaza bilərik burada. 1-0-0, 1-0-0, 0-1-0-1. Kilisə sistemində. Ha, bunu bu şəkildə yaza bilərik. Və yaxud da bunun kvadratı olaraq yazmaq istəyirəmsə, bu düyməyə basaraq mən onu təzədən kvadrat formasında, yəni qüvvətə yüksəltməyim mümkündür. Aydındır demək istədiyim. Selaydım. Bəli, deyəcəm. Birinci indeksinə endirmək istəyirəmsə əgər, indeksini indirmək istəyirəmsə. Kısa yolu olarak subscript'dir bu. Kısa yolu olarak kontrol beraberdir düğmesine basıram. Kvadrata yani kuvvete yükseltmek istəyirəmsə kontrol shift plus işaretine basıram. Bundan əlavə burada ne var? Gəlirəm bura. Bak bir tane böyük yani A işareti var. Yukarı doğru gelir bir tane aşağı doğru gelir. Yuxarı doğru oxa bastığımız zaman yazım gəlirəm seçirəm. Yuxarı doğru oxa basıram yazımızı böyüdür. Bir punkt, yəni bir səviyyə bir səviyyə böyütməyə başlayır. Diğerine bastığımız zaman da eyni səviyyədə kiçiltməyə başlayır. Verin bunları kliklədikcə bu da dəyişir. Növbəti düyməmiz Change case düyməsidir. Case'ler nelerdir? Bunların yazı tiplerdir, yazı stilleridir. Gəlirəm məsələn belə bir yazı seçirəm. Bircə dəqiqə. Yazı shift'ini dəyişsək daha yaxşı başa düşəcəksiniz bunu. Gəlirəm belə bir yazı seçirəm. Buradan change case bölməsindən sentence case'e basıram. Sentence case o demək ki, cümlənin sadəcə nöqtədən sonra baş hərfinin böyüklə başlaması. Lower case seçdiyimiz zaman bütün sözlərin hərflərini balaca ilə yazmağa başlayır. Upper case'e kliklədiyimiz zaman hamısını böyüdür. Yazıların yazılma formasından da tapa bilər sitəsində bu. Görürsün, upper case hamısı böyüklə yazılır. Gəlirəm capitalize'a baxıram. Yazı tipine baxın. Hər sözün baş hərfini böyüdür. Yazıram bura ördək. Arxasına yazıram ki, ördək qaz. Belə bir şey yazıram. Gəlirəm, seçirəm. Capitalize'a basıram. Capitalize hər sözün baş hərfini böyüdür. Sadəcə O'nu böyütdü, bir də G'nı böyütdü. Bundan əlavə
Gəlirəm həmin yazının üzərinə. Toggle case-ə basıram. Yazılma formasına baxın. Birinci hərfləri balaca eləyir, qalanlarını böyük eləyir. Baxın, birinci hərfləri balaca elədi, qalanlarını böyük eləyir. Gəldik bu hissəyə. Bu hissədən də text effect düyməsidir. Text effect düyməsi vasitəsilə də bunun arxasında kölgədən də bilmək olur əslində. Text effect düyməsi vasitəsilə də yazımıza dizayn verməyimiz mümkündür. Bunu əvvəlki vəziyyətlə qaytaraq sentence case diləyək. Yazının dizaynı dəyişməyimiz, effektini dəyişməyimiz mümkündür. Və yaxud da gəlirəm bura, buradan başqa cür effekt seçirəm, arxa fonuna biraz kölgə vermiş oluram. Bundan əlavə, qapını bundan əlavə, mən kölgə effekti də verə bilərəm burada, sağ tərəfindən, sol tərəfindən, yəni 3D effektlər falan. Bu formada verməyim mümkün. Və gəlirəm bura, kölgə effektlər var, fikir verin. Gəlirəm bura, istədiyim şəkildə aşağısından kölgə effekti verməyim mümkün. Bu text effekti. Gəlirəm növbəti yuxarıdakı hissəyə. Bunu görmüşdük. Aşağıdakına baxaq. Bu şeydir. Qadınlar daha çox istifadə edirlər. Highlighterdir. Highlighter hara çəkirsiniz? Yanağa mı çəkirsiniz? Gözə mi çəkirsiniz? Bilmirəm. Yəni o nədirsə artıq odur. Highlighterdir. Gözə çəkirəm. Yazının arxa fonunu rəngləmiş olur. Yazının sadəcə arxa fonunu rəngləmiş olur. Klikləyirəm. Yazıya fikir verin. Arxa fonu rənglənmiş oldu. İstədiyim rəngi də seçməyim mümkün. Yazının arxa fonunu rəngləyir. Yəni, kitab oxuyarkən istifadə edirsiniz ya flamasterdan. Yazının üstünə fosforlu qələm deyir ona. Bilməm nə deyir sonra. İngilizlər highlighter deyirlər. Sizi bilmirəm. Yəni, fosforlu qələmdən istifadə edirsiniz. Kitabın üstünü flamasterla cızırsan, amma altı görsənir də. Dətməmsiniz heç. Adı fosforlu qələm. Marker. Marker, amma belə marker ki, yazının. Kitabı yazanda üstünü rəngləyirsiniz deyə ki, diqqətinizi çəksin deyə. Bax, həmin şeydir. O qələmin də işarəsi yanında var. Bu sadəcə highlight edir. Yəni, diqqət çatmaqdan ötəridir. Keçdim bu hissəyə. Yanındakı oxşarəsindən də rəngləri seçməyimiz mümkündür və yaxud da no color verərək arxasına heç bir rəng verməməyim mümkün. Gəlirəm bura. Əgər böyük A hərfinin aşağısında belə düz bucaqlı bir qutucuq varsa, bu o deməkdir ki, yazımızın rəngini dəyişəcək. Yazımızın rəngini istədiyimiz formada. Ha, bu ölçünü götürmədi bircə saniyə. Yazımızın rəngini istədiyimiz formada dəyişməyimiz mümkündür burada. Yəni, A hərfinin aşağısında bu işarə olduğu zaman. Növbəti düyməmiz clear formatikdir. Bunu təxmin edindir. Bütün formatı silir, əvvəlki vəziyyətə qaytarır. Əvvəl yazılan halda. Üzərində gördüyümüz bütün işləri ləğv eləmək olur. Yanında pozan işarəsi var, baxın. Bu düyməyə bastığım zaman ən əvvəlki vəziyyətinə qaytar. Fikir verin. Ona görə də bu yazıya, yəni bu formaya da deyirik. Yəni bu düyməyə də deyirik. Clear format. Yəni sadəcə formatı silir. Şəkili, yazını silmir. Burada nəyimizsə qaldı mı? Xeyr. Font length qrupundan da belə qutardı. Keçirib paragraf length qrupuna. Paragraf length qrupunda nələr var? Paragraf length qrupunda ən çox listlərlə bağlı şeylərdir. Yazının quruluşu ilə bağlı şeylərdir. Mən bir dəqiq internetdə fərqli bir yazı tapım.
Biraz miqdarı çox olsun. Gözləyəcəm. Tutaq ki, əlimizdə belə bir yazı var. Və bu yazını üzərində biraz əməliyyat aparaq. Deyirəm ki, bu yazını yazmamışdan qabaq, mən bir dənə list hazırlamaq istəyirəm, başlıqlar hazırlamaq istəyirəm. Yəni, məsəl üçün, deyirəm, informatika. Deyirəm, informatika. Bir də kurikulum. Amma bunları bölmə formasında yazmaq istəyirəm. Kliklədiyim zaman qarşısında belə list işarəsi çıxmış olur. Bir də saniyə özür istəyirəm. Qarşısında belə list işarələri çıxmış olur. Bu yazının, bu listin formasında mən, yanındakı işarənin formasında mən dəyişməyim mümkündür. Yəni, yanındakı yazıların formasını, yəni işarələrin formasını dəyişməyim mümkündür. Bunlar da, yəni list itemlar olaraq, bir də buna bulletslər deyirik. Bulut olaraq qarşımıza çıxmış olur. Bundan əlavə, yanında da bir dənə buna bənzər bir işarə var. Bu da həmin şeyləri rəqəmləyir, bəli, rəqəmlə və yaxud da hərflə göstərmiş olur. Aydındır? Bəli. Okey. Gəldim bura. Deməli, bir də onun yanında da multilevel list var. Multilevel list nədir? Bunu görmüş olarsınız harada, mündəricatların içərisində və yaxud ona bənzər yerlərdə görmüş olarsınız. Bir bölmənin içində alt bölməsi, onun içində bir alt bölməsi, onun içində bir alt bölməsi. Alt-alta bölmələr açdığımız müddətcə, biri digərinin alt bölməsi olaraq qarşımıza çıxdığı müddətcə, o zaman bu bölmədən, bu özəllikdən istifadə eləmiş oluruq. Yəni, alt bölmələr açdığımız zaman istifadə elədiyimiz özəlliklərdir. Bundan başqa, bir də burada, onların altında belə işarələr, yəni belə bir mətnimiz var. Bu mətnimizi düzləndirməkdən ötəri bu tip şeylərdən, düymələrdən istifadə edirik. Ya kontrol L düyməsinə basaraq sola doğru düzləndirmiş oluruq. Fikir verin diqqətlə. Sola doğru düzləndirdim. Sağ tərəfdə heç bir düzlüyə, səliqəliyə fikir vermə. Və yaxud da sağa doğru düzləndirdim. Sağ tərəf səliqəlidir, sol tərəfdə heç bir səliqəliyə fikir verilmədi. Və yaxud da ortalayıram, ortaya səliqə verildi, heç bir iki tərəfin heç birinə səliqəliyinə fikir vermədi. Hər iki tərəfi də düzləndirmək istəyirəmsə, justifying qısa yolu Ctrl-J olan Justify-nin üzərinə klikləyirəm. Hər iki tərəfi də eyni qaydada düzləndirmiş oldu. Bundan əlavə bir də biz görəcəyik nələri? Abzas atmaları görəcəyik. Abzas bir abzasdan bir abzas sağa və yaxud da sola atmaları görəcəyik. Gəlirəm, klikləyirəm bura. Buradan sağa doğru abzasları ata-ata bunu ən çox ərizə yazarkən istifadə edirik. Sağa doğru abzasları artırmaq və yaxud da azaltmaq üçün istifadə edirik. Onun altında da belə bir işarə var. Bu işarə nə işə yarayır? Sətirlər arasındakı, bax, işarədən də başa düşməmiz mümkündür əslində. Paraqrafımızda sətirlər arasındakı boşluğa baxır. Fikir verin.
Sətirlər arasında boşluğu tənzimləmiş oluram. Bundan sonra belə bir düyməmiz var burada da. Bak, vedrə də elə bil ki, vedrəni aşırdıblar, belə dağıdıblar. Bu işarədən də yadınızda saxlamağınız mümkündür. Gəlirəm bir sətri opsiyonu seçirəm və yaxud da belə bir şey göstərsəm daha yaxşı olar. Görürsünüz, bu sətir yarımçıq. Yarımçıq da olsa bunu seçirəm. Gedib buradan hər hansı bir rəngi seçdiyim zaman ümumi olaraq paraqrafı rəngləmiş olur. Highlighter'dan bunun fərqi, highlighter sadəcə seçilmişin arxasını rəngləyirdi. Bu seçilmiş paraqrafın arxasını rəngləmiş olur. Tək fərqi bu. Aydındır demək istədim. Yəni vedrənin dağılma tərəfindən baxa bilərsiniz. Keçirəm növbəti düyməmizə. Növbəti düyməmiz sort düyməsidir. Bəli. Fikir verin, bax L ilə biri L-dır baş hərfləri. Paraqrafın birinci sözünün baş hərfi. Bu paraqrafın birinci sözünün baş hərfi F-dir. Bu I-dir. Heç vaxt fikir verilmir. Heç birində fikir verilmir yəni. Əlifbə sırasından getirik. Gəlirəm kontrola düyməsini basıb seçirəm mətnimi. Buradan mən paraqrafımı sıralaya bilərəm. Birinci D ilə başladı, sonra D gəldi yenə, sonra yenə D gəldi, sonra yenə D gəldi, sonra E. Fikir verin, əlifbə sırası ilə gedir hər paraqrafımın başlığı. Əlifbə sırası ilə gedir. Bu formada istifadə edirik. Gəlin mətnimizi biraz daha yaxınlaşdıraq. Üzərində bəzi əməliyyatları göstərəcəm. Mətnimizi seçirik. Seçdikdən sonra bir hafta hiç seçməyəcək belə. Belə bir düymə var. Bəli. Bu düymə nə iş görür? Word-də gizli olan simvolları göstərir. Gizli olan simvollar nələrdir? Çapda görünməyən simvollardır. Klikləyirəm üzərinə. Kliklədiyim zaman fikir verin. Hər bir boşluğun yerinə bir nöqtə gətirib. Fikir verin. Bütün sözlərin arasında bir nöqtə var. Yəni, çapda boşluq görünməyəcəyi üçün neçə dənə simvol varsa onu saymaqdan ötəri, onları nöqtəyini nəvəzləyir. Və hər paraqrafın sonunda da belə bir işarə gətirir bu. Baxın, bu paraqrafın da sonunda var. Əvvəlki paraqrafın da sonunda var idi. Sonraki paraqrafın da sonunda olacaq. Fikir verirsiniz, paraqraf sonluqlarını bildirir. Bən. Printə verəndə bunlar görsənmir. İndi gəlin belə bir sual verim sizə. Sual yox, daha doğrusu sual cavabı verim. Soruşsa ki, bu düymənin anlamı nədir? Bu düymənin anlamı gizli simvolları göstərməkdən ötürüdür. Yox, əgər soruşsa ki, sizdən bu işarənin anlamı nədir? Yəni, bunu verər, işarənin anlamı soruşsa, bir də düymənin anlamı soruşsa. Düymənin anlamı gizli olan simvolları göstərir. İşarənin anlamı nə idi? Paraqrafın sonunu bildirir. Yenə təkrar edirəm. Suallarda verir ki, bu düymənin anlamı nədir? Bir də bu işarənin anlamı nədir? Fikir verirsiniz, eyni işarələrdir. Düymə olaraq soruşsa, gizli olan simvolları göstərir. İşarə olaraq soruşsa, yəni simvol olaraq soruşsa, paraqrafımızın sonunu göstərir. Aydındır hər kəsə. Davam edin. Növbəti hissəmiz border hissəsidir. Bunlar çərçivədir. Gəlirəm, mətnimi seçirəm, bir neçə paraqrafımı məsələn seçirəm. Bu paraqrafa çərçivə verilmək istəyirəm hamısını. Hər birini ayrı-ayrılıqda All Border düyməsinə kliklədiyim zaman hər birini ayrı-ayrılıqda bir cədvəl içərisinə salmış olur. İnternet zəif deyəsən, sizə gec gedir. Okey. Yəni, hər birini ayrı-ayrılıqda çərçivənin içərisində salmış olur. Təzədən kontrol A verib
border düyməsi var burada. Bu düyməyə kliklədiyimiz zaman bütün çərçivələri yox eləmiş olur. Görüntü sizə geniş gəlir məsələn. Okay. Sağ tərəfində isə burada hazır stillər var. Style Land qrupunda. Hazır stillər var. Bu stillərdən də seçərək mən bir də yəni təzədən şey seçim oradan design seçim falan ehtiyac qalmır. Yəni mən burada istədiyim stili seçərək yazma o stildə tənzimləyə bilərəm. Çox gec gedir görüntü. Gəlirəm change styles bölməsinə. Change styles bölməsində də mən mausun sol düyməsini kliklədiyim zaman açılan belə bir pəncərə var. Və bu pəncərədə mən ekranda olan yazılarımı hazır dizaynlara əlavə etməyim mümkün. Bundan əlavə bunların rəngçalarını seçməyi mümkündür. Onun altında da fonts bölməsi var. Bəs yaxşı, buradakı fontsun fərqi nədir? Yuxarıdakı fontla, bayaq gördüyümüz birinci fontla sadəcə seçdiklərimizin yazı tipini dəyişirik. Şiverin sadəcə onun yazı tipini dəyişdik. Hələ sizə görsənməyib. Sadəcə bunun yazı tipini dəyişdik. İndi gəlin gedirəm bura. Burada da yenə həmin yazı seçilib. Amma burada yazı tipini dəyişdiyim zaman option səhifənin yazı tipi dəyişmiş olur. Klikləyirəm. Görsəniz sizdə. Hə. Klikləyirəm. Bütün yazımız eyni tipdə yazılmış oldu. Ctrl-A verək. Buradan seçək. Hər hansı bir fontumuzu. Bütün səhifə olaraq yazı tipləri dəyişmiş olur. Yəni, ümumi olaraq səhifənin yazı tipini dəyişir. Növbəti düymə paragraf spacing düyməsidir. Bu da sadəcə paragrafların arasında boşluq buraxır. Səsimdə bir kəsinti yoxdur. Gəl, hər kəsə gedir səsim. Gəl. Okey. Görüntü çox gec gedir, ona görə deyirəm. Bizə vaxtında patıraq, həkimə gec gedir. Bəlkə də məylə gəl. Yəni, buradan da paragraflar arasındakı boşluğu görməyim mümkün. Yəni, artırmağım və yaxud azaltmağım mümkün. Fikir verin bu paragrafla bu paragrafın arasındakı boşluğa. Bir də artıracağım. Double-a kliklədiyim zaman biraz daha paragraflar arasındakı boşluğu artmış olur. Bundan əlavə bir də find düyməsi var burada. Find düyməsinin qısa yolu Ctrl-F. Məsələn, gəlirəm, sənədimin içərisində bir neçə yerdə eyni sözdən istifadə edirəm. Məsələn, gəlirəm, buraya yazıram, ördək. Gedirəm aşağı, mətnin bir hissəsinə bir də yazıram, ördək. Gəlirəm bura aralara, bir dənə də yazıram, ördək. Gəlirəm, birini də bura yazıram. Belə bir yazı yazdım. Mən kontrol, tutaq ki, minlərlə səhifə var. Mən ördək sözünü tapmaq istəyirəm. Kontrol F-ə basıram və yaxud da buradan find düyməsinə basıram. Sol tərəfdə belə bir pəncərə açılır. Və açılan pəncərədə mən istədiyim sözün axtarışını verirəm. Ördək yazıram. Mənə
Üzerine geldiğim zaman sayfanın nömrəsinə qədər göstərir. Neçənci sayfadadır diye. Ve bütün ördek sözlerinin hamısını fikir verin burada highlight edin. Yani vurgulamış olur. Bütün sözleri tapdı mənim. Bağlayıram bu pəncərəmi. Onun altında replace düyməsi var. Replace düyməsi yer dəyişmə demək. Gəlirəm Ctrl H düyməsinə basıram. Birinci hissəyə yazıram ördək. İkinci hissəyə yazıram. Nə yazar? Qaz yazar. Deyirəm ki, bütün ördək sözlərini qazla nəvəz edin deyə. Replace düyməsinə klikləyəcək olsam, Replace düyməsinə klikləyəcək olsam, mənim qarşıma onları tək-tək çıxardır. Kliklərim replace-ə həmin sözü qaz edər. Deyəsə olsam, hamısını birdən dəyişir və mətnimdə ördək sözü deyə bir şey qalmır. Və yuxarıdakını da qaz edərdim. Bunu da qaz edərdim. Gəlirəm bura, bunu da qaz edərdim. Gəlirəm bura, bu hissədə. Gəlin, buyurun. Gəlin, gəlin. Gəlin, bir de saniye. Bunu da dəyişmiş oldum. Replace düyməsi də, yəni yer dəyişmədən ötəri istifadə elədiyimiz bir şeydir. Select düyməsi də, mən select düyməsindən də istifadə edib bir hissəsini də seçə bilərəm. Hər hansı obyekti və yaxud da bənzər formatda olan obyektləri. Tutaq ki, mən məsəl üçün gəlirəm qaz sözlərimin üstünü bu sözün üzərinə. Qırmızı verirəm. Biraz da böyüdürəm. Formatını dəyişdim. Bir də qalınlaşdırdım. Nə bilim, burada pre-accent sözü var. Bunu da, buna da tətbiq eləyək. Bir dəqiqə buradan qopyalayaq. Aparaq buna da tətbiq eləyək. Tutaq ki, tətbiq elədiyimiz 3 dənə söz var. Gəlirəm select bölməsinə. Deyirəm bənzər formatda olan, bənzər formatda olan sözləri seç deyirəm. Hamısını seçir bu paraqrafda olanları. Hamısını seçir. Bir dənə arada bunları saxladı, gördünüz? Arada bunları saxladı. Yəni digərləri daha çoxdur deyə o bənzər formatda olanları seçdi, bu birləri saxlamış oldu. Bir də select all var, qısa yolda control A-dır. Qısa yolda control A-dır. Bu da bütün mətnimizi seçmiş oldu. Bugünlərim gördüyümüz Homeland tabıydı və Homeland tabını ətraflı olaraq hər bir şeyini zərrəsinə qədər öyrənmək məcburiyyətindəyik. Və bundan əlavə, bir saniyə rekordu saxlayayım.